Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugün mən dadı və görünüşü mükəmməl olan börək hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub beğenməyi unutmayın. İndi isə keçək hazırlamasına. Bunun üçün mənə stəkan yarım ilıq süd və bir xörək qaşığı tam dolu olmayacaq şəkildə xörək tuzu 2 yumurta əlavə edib yaxşıca qarışdıracağım. Və 6 stəkan ələnmiş unu bucuna biraz qatdıqdan sonra əlimlə yoğurmağa başlayacağım. Əlimlə yoğurub bitirdikdən sonra 10 ədəd kündə edəcəm. Və xəmiri bu cürünə yayıb 10 ədəd kündə kəsəcəm. Kündələdikdən sonra kündələri təxminən 10 dəqiqə, 15 dəqiqə gözləyəcəcəm. Və listin içərisini unlayıb kündələri içərisinə yığacam. Üzərinə bir dənə salafan geyindirəcəm ki, 10 dəqiqə ən azı kündəyə düşsün, xəmir gözləsin. Xəmir dincələnə qədər də göyləri doğramağa başlayıram. Göyləri orta qalınlıqda doğrayıram. Mən bir dəstə ispana, bir dəstə keşniş, bir dəstə şüt və bir dəstə petruşka doğrayacağım. Və 300 qram peyniri əlimlə bucuna parçalar halına gətirəcəm xırda-xırda. Və peynirlərdə doğradığım göyərtini üzərinə əlavə edirəm. Peyniri əlavə etdikdən sonra göyərtidən peyniri bir-birinə yaxşıca qarışdırıram. Peynir duzlu olduğu üçün duz qatmırıq göyərti ilə peynirə, çünki peynirin özü duzu yetərli qədər var. Artıq kündələrimiz yaxşı dincəldikdən sonra yaymağa başlayacağım. Çox böyük yaymayacağım, orta boyda yayacağım. Gördüyünüz kimi bu boyda ölçüdə yayıram. Boş qabın içərisini duru yağla yağlayıb, bir xörək qaşığı duru yağ əlavə edib, yaxşıca yağlayıram. Yaydığım xəmiri boş qabın içərisində sərəcəm. Eyni ilə bu qaydada 13-dən 10-unu da bu cürünə yayacağım. Arasına hər qatına bir xörək qaşığı duru yağ əlavə edib yağlayacağım. Və bütün kündələri yayıb eyni ilə bu cürünə arasını yağlayıb, üst-üstə yığdıqdan sonra salafanın içərisində yerləşdirib təxminən 10-15 dəqiqə gözlədəcəm yenə. Xəmirlər 15 dəqiqə gözlədikdən sonra salafandan çıxardıb açmağa başlayacağım. Və yağlı xəmirləri bir-birindən rahatlıqla bu şəkildə ayırıb stolun üstə sərəcəm və kənarlarından tutub dağıtacağım. Gördüyünüz kimi çox rahatlıqla xəmir açılır. Yəni yaymağa belə ehtiyac yoxdur. Əlindən dartırsan kənarlarına istədiyiniz qədər dartılır. Və xəmiri tam açdıqdan sonra üstünə göyərti ilə peyniri səpib bu cürünə pükürəm. Pükdükdən sonra bu cürünə bir-birinə dolayıram. Eyni ilə bu qaydada bütün xəmirləri davam edəcəm. Listi yağlayıb pükdüyüm xəmiri listin içinə yerləşdirirəm. Və digər xəmirləri də büküb yerləşdirdikdən sonra 2 yumurtanın sarısının üstünə bir xörək qaşığı duru yağ əlavə edib xəmirin üzərinə sürtüb 180 dərəcəli sobada 50 dəqiqəyə bişməyə qoyacağım. Gördüyünüz kimi artıq bişibdir, çox gözəl qızarıbdır, mən artıq kəsirəm. Çox gözəl, çox mükəmməl alındı. Dadı da çox gözəldir. Sizlər də əminəm ki, hazırlayacaqsınız. Hazırlayan hər kəsə nuş olsun deyirəm. Bu cürünə videoların davamı üçün kanalıma dəstək olub, abunə olmaq, bəyənməyi unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.